Bərdədə ölümlə nəticələnən dəhşətli avtomobil qəzası baş verib. Hadisə Bərdə Tərtər yolunun Zümrxan kəndi ərazisindən keçən hissəsində olub. Belə ki, Bərdədən Tərtər istiqamətinə hərəkət edən Məmmədov Səfər Ələfsiyapoğlunun idarə etdiyi Vaz 2106 markalı 10GM212 dövlət nömrə nişanlı avtomobillə əks istiqamətdən hərəkət edən Abbasov Şamil Tağoğlunun idarə etdiyi Vaz 2107 markalı 10NN582 dövlət nömrə nişanlı avtomobillər toqquşub. Zərbə qədər güclü olub ki, Vaz 2106 markalı avtomobil hərəkət etməli olduğu yolun əks istiqamətinə çıxaraq 20 metr aşağı dərəyə yuvarlanıb. Şahidlərin bildirdiyinə görə hadisəyə 06 markalı avtomobilin idarə etməni itirməsi səbəb olub. Təfər yolundan gələn maşının arxasından bir maşın avqoma çıxdı. Avqoma çıxanda da o biri yolun yəni 06 çıxdı, 07 yalağa. Hadisədə onda baş verir. 06 düşdü çaylağa, aşdı. 07 yolunda, yolun ortasına qalmış. 06 gəldiyi sürətdə də. Nə bilim, 110 gəldiyi sürətdə. Gəldi, 07-ni vurdu, vurmayla da dalı qalxdı, aşdı, düşdü çaylağa. Mən də çatdım ayçəyəmə, o yerdən şoförü götürüb, yanına qalmış. Baş verən qəza nəticəsində Vaz 2106-nın sürücüsü Novruzov Səfiyar Ələfsiyapoğlu və onun yanında sərnişin kimi əyləşən nəvəsi 1998-ci il təvəllüdlü Həsənov Aqil Yusufoğlu aldıqları ağır xəsarətlərdən hadisə yerində həlak olublar. 07 markalı minik maşında olan iki nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Bərdə rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Sürücü Almasov Şəmil Tağoğlu 1971-ci il təvəllüd, daxil olarkən xəsarəti döş qəfəsinin iki travması. Xəstə rentgenoloji müayinə olunmuş, döş qəfəsinin sağ yasında ikinci qarılarda sıxıq aşkarlanmışdı. İkinci xəstə Tağıyev Aqil Vaqifoğlu 1990-cı il təvəllüd. Bərdə rayon Natavan küçəsi M17 yaşayır. Bunun daxil olarkən diaqnozu qapalı kələ beyin travması, beyin zikələnməsi olmuşdur. Xəstələr hal-hazırda səslənən şəraitdə müalicələr davam etdirilir. Bunun vəziyyətləri kafidir. Hadisə ilə bağlı Bərdə rayon polis şöbəsində araşdırmalar aparılır. Daşqın Güneyli, Ziya İsmailoğlu, Kamil Balakişiyev, LTV Bərdə.